nə vaxt öldürüblər övladı? Keçən ayın noyabrın 6-sında biz kətdə idik. Anam qurban, çağırırdım ama gəlin. Gəlin gedəcəyəm hərbiyə. Anam qurban. Kim tərəfindən öldürülür? Mən nə bilim, bizə vala qaranlıqdır. Bilmirik, kim öldürüb, nə dəhər öldürüb, necə öldürüb. Ölümünlə bağlı həbs olunanlar var mı, araşdıranlar? Araşdıranlar, qızı tutublar, qız da, hanı qızı da çıxardıb ötürüblər. Qız yəni gəlinizi həbs eləyiblər. Gəlini həbs eləyiblər, həbs ötürüblər, nə həbs? Nə qədədən sonra çıxıbdı? 5-1 il yaş, bəlkə də isə ləvdə imiş, bizi anladırdılar. Valla kim, kimim var, 72 yaşında kişidir, gözlərini də görmür, mən də anlamamam. Haranı tanıyıram, gözüm aralanasam. Adiyyatı orqanlara müraciət eləmişsiniz? Hər yerə də eləmişik, qardaş. Bəlkə 500 dənə məkdir, bir zaman qəbula qədər getmişik, görüşdürməyiblər bizi. Fuad Ələskərovun, o birisinin yanına, bunun adına avvam adam kimi tanıyırıq, ayrı adam göstərdiblər bizə. Belə insansızlıq ola, bir avariya olur, ona yenə bir 5-6 iş verirlər, ana təsəllisi də alır, mənim yerimə bir başqa anadır. Dözmək olar bu haqsızlığa, mən elə bilirəm ki, bunu mənim dövlətim görmür, bilmir, demirlər də. Meyriban xanım bu qanı yerdə qoymaz, bütün anaların güvənir, ona güvənir analar. Müraciət eləmişsiniz Mehriban? Mehriban görməmiş, yalnızca müraciət eləmiş də ərzazat göndərmiş. Deyirlər, baxılır. Çatdırmırlar məktubları, özləri qəbul edir, özləri də yola salır gedir. Oğlum qurban, bala. Hadisə nə vaxt olur? Əslində deyir ki, axşam APA xəbər verib, baba, onu nə bilmirəm, mən onu. Axşam deyir xəbər veriblər, APA xəbər verib. Verib ki, saat elə bir... Axşamdan ölüb. Sizin o evladınızla kimsə düşmənçilik falan? Yox, qardaş, bütün el var. Bəs bu kimlər tərəfindən öldürülür? Öyle, bilmirik da, mən nə bilim. Biz onunla burada qalan qızdır, yanında qızı olub, dədəsi, anası. Nə bilər, mən nə bilim, qoyublar ki, qızı xəstəxanaya, mənim oğlumu çatdırmayıblar oğlum. Xəstəxanaya kim aparıb sizin oğlunu? Kim aparıb, nə bilim, kişi deyir, mən atdım, meşok atıb, bu toya olmuş, atdım, dalma aldım. Hansı kişi kimdir? Sultan deyir, mən onu atdım, ne? Sultan qızın atasıdır. Qaynatası. Qaynatası, qardaşı zadı burada olublar. Orada məhkəmədə sual verirlər ki, ben onu nə tər apardım, necə apardım? Deyir, attım dalma apardım. Bu niyə toyuqdur, bunu atıb dalma aparım. Kiminlə aparıbdır xəstə? Demir, kiminlə aparmışam. Deyir, attım dalma apardım. Gəh deyir, qız izahat verir ki, mən özüm aparmışam həkimə. Və sən qız körpəm uşağı burada qoyub, nə tər apardın? Həm uşaq, həm özün. Mən də anayam, mürəziyyət eləyirəm, ambuya deyirəm, mənim balamın qanı yerdə qalmasın, heç olmasa ona iş verirsin, kim öldürüb kesin cəzasız, mən demirəm kim öldürüb, hər kim öldürüb qanı yerdə qalmasın, cəzasız sənsin, mən də anayam, qəbir sandığa qarı ol səcrəm. Tələbiz nədir, istəyiz nədir? Yani şimdi düzgün araşdırılsın, öldürülənin atasız. Mən indi demirəm, mən nəyə nəməliyəm? Mənim də əlimdən gələn oldu ki, həç düz cəzasındasın. O avar yeyirlər, gələ ona bir 6 il iş verir. 6 il verir deyir ki, səhlən çarıqdan olub. Və bu bir insanı evimdə öldürüblər. Bir skoru çağırmayıb bura, bir dənə qonşu çağırmayıb bura, bax bu qardaşımın evidir, dur, dök hamısı gəl, danışıqmı bəlkə deyişidirlər orada, deməyib. Mən kişiyə sual verdim, dedim, niyə mənim qardaşımın arvadı səni orada belə eləyib ki, nə iş var orada, azam vaxtı, deyir, belə elədim ha, deyir ki, mən nə deyərdim. Bəs necə anı nə deyərdim? Skoru vırıq, 72 yaşında kişidir, mənim təzikim, zəhv vırırıq. 3-4 saat deyir, həkimlər şey verib ki, bu 4 saat, 5 saat ondan qabaq. Hüquq mühafizə orqanları kimi təqsirli bilir də bu ölümlə bağlı? Yəni gəlinizi təqsirli bilib həbs eləyib, o da bir ildən sonra azad eləyib. Orada prokuror çıxıb 9 il iş oxuyub, biz getməmişik. Ağır cinayətlər məhkəməsində. Ağır cinayətlərdə. İtamçı prokuror 9 il işsiz. Hə, 9 il iş, bir mən də oradaydım bir ana kimi. Mən də heç bir başım vardı orada, ağladım, elədim, bildim də danışdılar. Sonra bizi çağırmadılar, özləri, öz işlərində bıraxdılar, ötürdülər ki, bir uşaqlı anadır. Mənim canım çıxar, onun evladısam. Siz 9 ildən sonra prokuror iş istəyəndən sonra bir də xəbər tutdunuz ki, bıraxıblar. Hada, biz bilmirik, bizim xəbərimiz olmuyor, internetə zada veriblər ki, şeydir. Qızı bıraxıblar evinə, onun kimi ona üçün çadımdan.